Mirvali Ağaları. Əslən Safra. Binə Safozda yaşayıram. Xəzər rayonu Binə Safozda. Müraciətim onun üçün ki, yəni 3 evladım var, bir xəstə anam var, onkoloji xəstə. Yəni onun iynəsi, dərmanları çox bahadır. Yəni almağa gücüm çatmır. Tək bir iynə tabletkası 120 manat civarında, iynəsi də ximiya iynəsidir, 380 manata əmələ gəlir, başa gəlir. Mən də ki, hal-hazırda yəni işsiz, bilmirəm, iş tapır, iş olur, gedirəm dərnəcəldə fəhləsi ilə məşğulam, fəhlə işləyirəm, yük boşaldıram, yük qaldırıram, maşın konteynerə boşaldıram. Yəni oradakı olur aya 300-350 manat olur, yəni bilmirəm iynə dərman alam, yoxsa uşaqlarıma paltar alam, yiyəcək alam. Yəni qalmışam bir insan vəziyyətdə, yəni xahiş edirəm, yəni kimin imkanı varsa, yəni iş məsələsində mənə bir yardım edəsin. Yaxşı bir iş, nə bilim, 500 manatlıq, 600 manatlıq ağır iş olsun, yəni olsun ki, mən ailəmə baxa bilərəm. Yəni ailəmin problemini özüm həll edə bilərəm. Mən yəni nömrəmi də deyirəm 757-52-42-55 ilə. Bir də təkrarlayın nömrəni. Nömrə də 757-055 ilə. 52-42. Yəni kim istəsə WhatsApp-ı da var, yəni əlaqə saxlaya bilər. Yəni beləsinə, yəni çox xahiş edirəm. Kimin yəni imkanı varsa iş üçün mənə yəni yardım edəsin, kömək edəsin. Allah razı olsun.